Bayramımız mübarək olsun. Əziz kənd cəmaatı, qonaqlarımız. Necə belə bayramlara çıxırsınız? Allah Teala bu həzrətin zühurunu təcil eləsin inşallah ki, hamımız onun intizarını çəkirik. Bizim klassik ədəbiyyatımızda məna baxımından, forma baxımından yox, məna baxımından bir intizar dolu, həsrət dolu şeirlərimiz var. Yəni, Nəsimi dövründən tutmuş ta üzü bu yana Şiə məzhəb şairlərdən söhbət edir. Bunlar bir adamın kiminsə intizarını çəkirlər uzun illər, həmişə çəkiblər. Həmişə onun gəlişini arzu ediblər. Hərçəndə müəyyən rejimlər dövründə bunu başqa cür bizim üçün izah elədilər, göstərməyə çalışdılar ki, bu kişinin üzr istəyirəm, qadına olan məhəbbətidir. Amma 15-ci əsrdə yaşamış Nəsiminin sevdiyi, intizarını çəkdiyi adamla Seyid Əzimin dövründə Seyid Əzimin intizarı, onun gözlədiyi adam ədəbiyyatda yəni eyni adam olduğunu görürük biz. Bu, əgər kişinin qadına olan məhəbbətidirsə, necə olur 300 ildən sonra Seyid Əzim də Nəsiminin aşıq olduğu bir qadına aşıq olub. Yəni, bu mümkün olan şey deyil. Burada bir ülvi, bir şəxsin həsrəti çəkilir. Məsələn, deyəndə ki, mənə badi səba ol sərvi gülrüxdən xəbər verməz, açılmaz qonçayı bəxtim, ümidim nəxli bər verməz. Bu, mütləq Hüccət əleyhissalamın intizarındadır. Və yaxud aşiyani mürğ dil zülfi pərişanındadır, hərdə olsam ey pərim, könlüm sənin yanındadır. Bunlar hamısı Hüccət əleyhissalamın intizarında yazılmış şeirlərdir. Yəni, şeirlərdə elə şeylər var ki, o, tutalım, minacat şeiri, bilinir ki, Allaha yalvarışdır, minacatdır. Nəhd şeirləri, Peyğəmbər əleyhissalamın, yəni o mövluduna, Peyğəmbər əleyhissalamın şəxsiyyətinə həsr olunmuş şeirlər, bunlar məlum da hamısı, yəni orada ad da çəkilir, şeirin özünün yazılma formasından da bilinir ki, bu kimə işarədir. Ancaq məxfi olaraq bir növ üstörtülü yazılmış intizar dolu şeirlər ki var, bunlar ancaq və ancaq Hüccət əleyhissalamın intizarında yazılmış şeirlərdir. Arzumandı, vüsalındır, füzuli xəstə deyil, vəslin istər dövləti didarın eylər arzu. Bu da bu mütləq bülbüli dil gülşəni ruxsarın eylər arzu, tuti canləli şəkkərbarın eylər arzu, naməvi qasid pəyamı ilə xoş olmaz xatirim, öz ləbindən ləhcəyi göftarın eylər arzu. Heç şübhə yox ki, Hüccət əleyhissalamın intizarında yazılmış şeirlərdir. Bu şeirlərdən biri də, məsələn, Sərraf deyir ki, ey Peyğəmbərzadə, aya sən, nəsiha sən, nəsən? Və yaxud Seyid Əzim deyir ki, o gün olsun ki, ya Rəbbim, səfərdən dilbərim gəlsün. Bunlar hamısı bu həzrətin zühurunun təzirinə olunan bir növ dualardır. Və dua da bizim, yəni İslamda belə bir şey var ki, Hüccət əleyhissalamın intizarında müstəhəbbi dualarımız var. Bir də vəzifə olaraq boynumuzda qoyulan dualar var ki, bunlar həmən dualardan istifadə ediblər. Ancaq bu intizarı, bu gözləməni, mən üzr istəyirəm, indi mövzə eləyən adam deyirəm, amma hər halda məhrəmana məclisdir, mən də bir növündə bir kiçik sayın durmuşam ayağa, 5-10 kəlmə demək istəyirəm. Bu intizarda fərqlər var ancaq. Bu gözləmədə müəyyən fərqlər var. Məsələn, tutalım, iki adam, iki nəfər şəxs Məkkəyə gedib ziyarətə. Bir aydan sonra, 20 gündən sonra bunlardan ikisindən də evlərinə teleqrama gəlir ki, sabaha bir gün, məsələn, saat plan vaxtda aeroportda gözlüyüm, mənə gəlirəm. İkisindən də xəbər gəlir evlərinə. Bu kişilərin birinin oğlu durur ayağa, xorayı kim pişirəcək, düyü hansından olacaq, qoyun nə cür kəsiləcək, qoyunu kim kəsəcək, aeroportda bunun qabağına hansı adamlar gedəcək, hansı maşınlar gedəcək, məxsusən bu gələn həcini hansı maşında otuzduracaqlar. Hətta qoyunu kəsilən, o qoyunu ki, o bıçaq kəsəcək, o bıçağı da itələtdirib qoyunlar hazır.
Bəli, aeroportda samolyot gəlir, düşür. Bu kişilər düşürlər, birinin qabağına cahidələrlə çıxıblar, mindirirlər, maşına götürüb yerlər. O birisi kişi görür, eskiz gəlməyib qabağına, minir bir taksiyaya gəlir evə. Gəlir, görür ki, oğlu oturub televizyon qabağında, seriala baxır. Deyir ki, ay oğlum, axı, mən telegram vurmuşdum ki, sənə gözləyim, mənə gəlirəm, otom gözləyirəm, dedi, oturmuşam evdə, sənə gözləyirəm, de. Yəni, bu iki cür gözləmə var, ha. Biri bütün tədarüklə gözləmək, biri isə oturub televizyonda seriallara baxmaqla gözləmək. Belə eləyək ki, Allah Teala'nın qüvvəsi ilə, qudrəti ilə, belə eləyək ki, biz televizyon qabağında oturub seriallara baxa-baxa, bu şəxsi, bu imamı gözləməyək, ya, bu tədarük görə-görə gözləyək onu. Nola ey şux, nola ey şux, niqabın bir ataydın məh cəmalından. Nola ey şux, niqabın bir ataydın məh cəmalından. Baxıb gendən də olsa zövq alaydı xətt-u xalından. Cəlal-i izzət ilə qoy qədəm, aləm baxıb görsün. Niyarım, xəbərdir çoxları cahı cəlalından. Üzün göstər, yetər ki, intizarın çəkdi aşıqlər. Üzün göstər, yetər ki, intizarın çəkdi aşıqlər. Xilas eylə dili üşşağı dünyanın məlalından. Bütün arifləri lal eyləmiş idrakin ey şahım. Mənim üçün çox çətindir söz açım əqli kəmalından. Fəda qıllan bu canı ey peyəmbərzadə eşqündə. Fəda qıllan bu canı, ey peyəmbərzadə eşqündə, təriqi eşqə öyrəndim bu səhranın bilalından. Fəna mülkündə vəslin həsrəti ilə canı versəm də, bəqa mülkündə də yarım ümid kəsməm bu salından. Düşüb səhrayı eşqə, harda olsa söz salar səndən, Qəmindən ölsə də mahir, adım çıxmaz xəyalından. Bir daha Allah bayramımızı mübarək edilsin, indi lazım olsun, nəxarış üçün arada bir şeir deyərəm, yox, indi buyurun söhbət üzrə.